44 günlük vətən müharibəsinin Sabirabaddan olan daha bir qəhrəmanı şəhid Fərid Nağıyevin qız övladı dünyaya gəlib. Mingəçevirdə dünyaya göz açan şəhid övladına Anay adı verilib. Şəhidimizin övladı hərbi orkestrin müşahidi ilə qarşılanıb. Sabirabaddan olan şəhidimiz Fərid Nağıyevin yeni dünyaya gələn övladı Mingəçevir şəhər xəstəxanasından evinə yola salındı. Şəhidimizin döyüş yoldaşları onun əmanətini qarşılamağa gəldilər. Həyat yoldaşı Lamiyə Aslanova deyir ki, Fərid hər zaman qız övladının olmasını arzulayıb. İndi şəhidimiz arzusuna çatıb. Hər kəsə təşəkkür edirəm. Gələn hər kəsə dərin təşəkkürlərimi bildirirəm. Ana mənim yoldaşımın öz arzusu olub. Bugün onun arzusu doğuldu. Qürur duyuram. Atasına layıqlı övlad olsun. Bu torpağa, bu vətənə layıqlı övlad olsun. Atasının adına layıqlı övlad olsun inşallah. Fərid Nağıyevin 44 günlük vətən müharibəsindəki igidliyi döyüş yoldaşlarının dilində dastana çevrilib. Qorxmaz döyüşçümüz müharibənin ilk günlərindən düşmənin xeyli sayda canlı qüvvəsini məhv edib. Şəhid Nağıyev Fərid Polatxanoğlu döyüşün ilk günlərində 27 sentyabrda bizlə talışın ön mövqeylərindəki mövqeylərə girərkən döyüşüb həlak olmuşdu. Kəşfiyyatçı manqa komandiri olub bizdə. Fərid bizlə ilk posta girib, düşmənin xarabalıq postunu əldə eləmişik. Növbəti bölüyün dayaq məntəqəsinə ələ keçirən zaman düşmənlə üzbəz atış zamanı həlak olub. Xeyli sayda düşmən əsgəri, düşmən hərbi qulluqçusunu məhv edib. Fəridin bizə yadigar qoyub getdiyi övladına ömrümün sonuna kimi baxacam deyir şəhidimizin qaynatası. Allah şəhidlərimizin hamısını rəhmət eləsin. Deyir, şəhidlər ölməz, vətən bölünməz. Allah hamısının qəbrini nurla doldursun. Şəhidimizin xanım döyüş yoldaşı isə Fəridin dünyaya yeni gələn anay balası ilə fərqli arzudadır. O, Fəridin qızının da gələcəkdə atası kimi hərbiçi olmasını diləyir. Biz hamımız, yəni Fərid adından, şəhidimiz Fəridin adından burada iştirak edirik. Hamımıza xoşdur ki, bugünkü günü bizə qismət olub onun balasını çıxartmaq, yəni evinə, yuvasına qovuşdurmaq. Çox sağ olun, Allah razı olsun. Allah böyük qız eləsin. Bizi kimi böyüsün, bizi kimi dövlətə, vətənimizə layiqli qadın olsun. Şəhidimizin yadigarı daha sonra Yevlax şəhərinə yola salındı. Aytan Nuriyeva, Ehtiram Hacıyev, Elşən Əhmədov, Mingəçevir.